təkcə parkları çirkləndirmirik. Birazdan çimərlik mövsüm gəlir. Gedib çimərlikdə ayaq basanda, ayağımıza da saxsı girəndə deyəcək ki, bəy, buranı kim çirkləndirdi? Onu da biz eləyirik. Onu da göstərəcəyik, amma birazdan. Hətta indi baxaq bəlkə. Baxaq mı? Hazır danışmışıq haqqında. Arxa fonda dənizin gözəl mənzərəsi hamımızı cəlb eləyir. Lakin bu gözəl mənzərəyə xələl gətirən məişət tullantıları ekoloji vəziyyətin pozulmasına, antisanitar vəziyyətin isə yaranmasına gətirib çıxarır. Çox təəssüflər olsun ki, bunları edən məsələ insanlardır. Qabaq, adam dənizin qırağına gəldə ürəyi açılırdı, tərtəmiz idi. İndi baxsan görürsən ki, zibilli. Kim eləcə, bizim vətəndaşlar? Gəlirlər. Gedənə yaxın nə zibilləri var, hamısı dənizin qırağına. Obyekti işlədənlər buna fikir verməlidir. Çimərlik mövsümü hələ başlamasa da, dəniz sahilindəki məişət tullantıları ilə ürək bulandırır. Bundan başqa, obyektlərin çoxu təmizləyici qurğu olmadan çirkab suyunu dəniz axıtmaqda davam edirlər. Əlaxsusda, bələdiyələrin ərazilərində aparılan monitorinqlər göstərir ki, bugün tullantıların idarə edilməsində çox böyük problem var. İnzibati xətalar məcəlləsinin 266-cı maddəsində cərimələr nəzərdə tutulmuşdur. Qanunsuz faktlar aşkar olunduqda fiziki şəxslər üçün 700 min manat, vəzifəli şəxslər üçün 3000-4000 manat, hüquqi şəxslər üçün isə 8500-10 min manat. Xəzərin şimalından cənubuna dək sahil zolağında bir neçə həftədir ki, reydlərə başlanılıb. Hətta cənub bölgəsində də fəaliyyət göstərən istirahət mərkəzlərində və müəssisələrdə keçirilən monitorinqlər zamanı sənaye və məişət tullantı sularının Xəzər dənizini çirkləndirdiyi bir daha təsdiqlənib. Şimal bölgəsində Qafqaz konservin zavodu, təbii məkan və s. istirahət mərkəzlərini göstərmək olar. Abşeron rayonunda Azərbara Asazeni, gəmi təmiri zavodlarının cənub bölgəsində Beluga, Xəzər Palaz, Meduza və s. istirahət mərkəzlərini göstərmək olar ki, bunlar bu günə qədər də təmizləyici qurğuları quraşdırmamış. Mütləqdir ki, sahibkarlar, müəssisə və obyekt sahibləri öz təmizləyici qurğularını qursunlar. Maraqlıdır ki, Nazirliyin monitorinqi nəticəsində dənizi çirkləndirdiyi bildirilən, çıxarılan obyektlərdən birinin sahibi əksinə sudakı tullantıların gəlib onun obyektini çirkləndirdiyini deyir. Mənim obyektim balacadır, ən çox zibil dənizlə gəlir. Burada çay var, Azriba çayı, zibillər, ayaqqabıdır, papaqdır, kutqalardır, şalvarlardır, cürəbəcürə plasmas qablardır, hamısı çaya atılandan sonra da gəlir, ləpə vurur, çıxardır çölə. Biz də onları məcburi özümüz təmizləyirik. Ortaya çıxan nəticə budur. İstər obyekt sahibi, istər dincəlməyə üst tutanlar, istər ətrafda yaşayan sakinlər olsun. Bu əraziləri çirkləndirən insanlardır. Düşünmə qabiliyyəti olan, gördüyü əməlin nəticəsini hesablamaq bacarığına malik Adəm övladı. Amma buna baxmayaraq bizə bəxş olunan, onsuz yaşaya bilməyəcəyimiz təbiətin çirkləndirilməsini davam etdiririk. İnsanlıq olaraq təbiətə qarşı laqeydliyimiz davam etdikcə isə keçirilən reydlər, yazılan cərmələr bu problemi həll etməyəcək.